Salam əziz izləyicilər, Abşeron rayonu Masazır qəsəbəsində, Masazırın girişində 2 mərtəbə, 6 qaraj, 4 otaqlı, 1 mətbəx həyət evimiz satışa çıxarıldı. Əziz izləyicilər, Bakı-Sumqayıt yoluna 600-700 metr məsafədə sənəd də torpağın çıxarışıdır. Xüsusi təyinatlı ehtiyat fondudur. Tikinti kateqoriyasının ikinci kateqoriyası qoşa kubiklə inşa olunubdur. Birinci mərtəbəsi təmirsizdir, ikinci mərtəbəli, yəni ikinci mərtəbəsi də təmirlidir. İkinci mərtəbədə bir yataq otağı, bir zal, bir mətbəxdir, kombi, radiator və deməli kondisioner də qalır, mətbəx mebeli də qalır, kombi radiatorlar da var. Birinci mərtəbəsi həm qaraj kimi istifadə eləyə bilərsiniz və ya buranı əlavə qonaq otağı kimi təmir eləyib yay-qış mətbəx kimi də istifadə eləyə bilərsiniz. Birinci mərtəbədə biraz qaranlıqdır deyə tam göstərə bilmirəm. Üzürlü sayın. Birinci mərtəbədə 3 otaq, bir hamam otağı var. Kombidir, radiatordur, bunlar qalır. Masazırın tam girişidir. Qoşa daşla gördüyünüz kimi inşa olunubdur əziz izləyicilər. Həyəti də var. Maşın daxil eləmək istəsə evin qarşı tərəfində, yəni geniş küçəsi var, maşın da saxlaya bilərsiniz. Həyətinin bu hissəsini istəsəz açsaz, bu hissəsini divardan darvaza yerdə düzəldib, bura maşın daxil ola bilər. 2 mərtəbə, deməli 5 otaqlı gedir, 3 otaq aşağıdadır, deməli 3 otaq da yuxarıdadır, mətbəxlə 3 otaq yuxarıdadır əziz izləyicilər. Təcili satılır, qiymət çox münasib bir qiymətdir, sənəd də torpağın kupçasıdır, ikinci mərtəbəsi təmirlidir, əziz izləyicilər, ikinci mərtəbə təmirlidir. Bu hissəsi qonaq otağıdır, tam təmirli qonaq otağı, kondisioner qalır, mətbəx mebeli qalır, bura hamam otağıdır, istilik sistemi də kombidir, hamamın radiatoruna qədər qoyulubdur. Yaşayışlı evdir, şəxsi evdir. Bura, bax, belə bir geniş mətbəxi var. Xahiş olunur, kanala abunə olub, bəyənib paylaşmağı unutmayasınız. Mətbəx mebeli qalacaq. Bəzi evlərdə mətbəx mebelini götürürlər. Burada mətbəx mebeli qalacaq. Biraz əl gəzdirmək lazımdır. İstəsəz divar kağızlarını dəyişərsiniz. Girişdə sağda belə bir geniş yer də var. Əgər istəsəz, böyük mətbəx istəməyən müştərilərimiz də olur. Buranı yataq otağı da eləyə bilərsiniz. Buranı mətbəxi bura köçürə bilərsiniz. Onda olacaq 6 otaqlı ev. Burada da yataq otağımızdır. Mebeli çox enlidir. Ev 130 kvadrat, 130-140 kvadrata qədər olar təxmini. Deməli, hər mərtəbəsi ən azı 65-70 kvadrat var. Ən azı bir 75 kvadrat olar. Qiymət 85 min manatla satışa çıxarılıb. 85 min manatla satışa çıxarılıb əziz izləyicilər. Mətbəxlə 6 otaqdır. Mətbəxlə 6 otaqdır. Birinci mərtəbədə 3 otaq var, təmirsizdir. İkinci mərtəbədə deməli, mətbəxsiz bir yataq otağı, bir də qonaq otağıdır. Təmirli olan otaqlarımız mətbəxlə 3 otaqdır. Yəni, bu evi istəsəz mətbəxi bura köçürsəz, ikinci mərtəbə 3 otaq olacaq. Yəni, qəşəng variantdır, gözəl qiymətdir. Yəni, belə 2 mərtəbə 85 minə ev tapmaq çətindir. Nömrəmiz WhatsApp zəng eyni nömrədir, 050 470 145 09. Masazırın tam girişidir. Masazırda Bakı-Sumqayıt yoluna Azə City marketə ən azı bir 500-600 metr məsafədə yerləşir. Yaxınlıqda Laçın Çıraqlı məktəbidir, Kəlbəcər məktəbidir, 569 saylı marşruta ən azı bir 300 metr məsafədə olar. Bakı-Sumqayıt yoluna da piyada rahat çıxıb marşruta minib şəhərə gedə bilərsiniz əziz izləyicilər. Mərkəzi yoldan da 525, 199 saylı, 569 saylı marşrutlar hamısı şəhərə, metroya İnşallah gedir. Allah sizi aban eləsin. Xahiş olunur, kanala abunə olub, bəyənib paylaşmağı unutmayasınız. Qiymət 85 min manatdır. Real alıcı ilə də razılaşma olacaq. Sənəddə çıxarışdır, texpasport, torpağın qupçası. var. İstəsəz inşallah gələcəyə evə də qupça ala bilərsiniz. Nəğd satılır, kredit yoxdur. Kreditlə başqa evlərimiz var. Satılası eviniz, torpağınız varsa Masazırda, Sarayda, Xırdalanda müraciət eləyin. Çəkiliş pulsuzdur. Satılması üçün də Allahın izni ilə köməklik göstərə bilərik. 130-140 kvadrata yaxın bu evimiz təcili satılır 85 min manata. İzlədiyiniz üçün sağ olun, Allah sizi qorusun.